bizdi orta məktəb illəri, alovlu qəlbimizdi orta məktəb illəri. Hələ vəlik illəri, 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 unutmarıq o əsiz, o əsiz günləri. Orta məktəb illəri, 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 unutmarıq o əsiz, o əsiz günləri. Dostları da iştirak edir, onları rəqsə dəvət edirik. Marifənin birlikdə bu oyunda boyunca buyursun. Çalınc qara zurnada ruhani döndərməsi, çalınc qara zurnada ruhani döndərməsi. Üzü gülür dostların, təbrikə gəlib bir gün qohumlar yadları. Bu gecə toy gecəs, üzü gülür dostların, təbrikə gəlib bir gün qohumlar yadları. Yayılsın boy hər yana ulusalın nəğməsi. Yayılsın boy hər yana ulusalın nəğməsi. Çalın qara zurnada ruhani göndərməsi. Çalın qara zurnada ruhani göndərməsi. Eşk olsun əmlərə, bay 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 dostlara. Thank you.
kimisən, nə gözəl bəzəmlisən. Ay qıstavuz kimisən, nə qəşəy bəzəmlisən. Ay nə gözəl bəzəmlisən. Xoş gəlmişsiniz. Mən də bugünkü təbriklərə qoşuluram. Xalam oğlunu təbrik edirəm. Ən böyük xırdamın bu həyatının aqsaqqalı Hacı Əvvəz kişiyə verirəm. Öz əziz xalama, anamız Əvvəzi Hacı xanıma gözəldinliyi verirəm. Onların gözləri aydın olsun. Səbəbkara, Mayıs xalaoğluya, Qalya xanıma, onun ailəsini təbrik edirəm. Xoşbaxt olsunlar olan balaları. Köşdüyü yerdə can deyib can işitsinlər. Allah Zakir qardaşımıza da xeyir versin. Allah mübarək eləsin. Yeah.